Amerika Birleşmiş Devletleri Milli Elimler Mühendisliği ve Tıp Akademiyası'nın araştırmasına göre kişiler günde 4 litre yakın maye kabul etmelidirler. Kadınlar için ise bu rəqəm təxminən 3 litre beraberdi. Bu məqamda Nizami Gəncəvinin o məşhur misrası yada düşür ki, sözün də su kimi lətafəti var, hər sözü az demək daha xoş olar. Burada işlenen lətafət sözü lətif sözü ilə eyni köklüdür. Elə lətafət də lətifliyi, yumşaqlıq, incəliyi bildirir. Onun daha çox işlədilən anlamı isə gözəlliyi və ya məlahət, qəşənlikdir. Hələlik bu qədər, növbəti dəfələrdə eşidilən edək.